Bizim üçün sanki ana ifadəsi bir ölçü vahididir. Məsələn, biz nəyisə çox sevəndə onu bu adla birləşdiririk. Ana torpaq, bugün nəzərə alsaq ki, ana, Azərbaycan dili günündə ana dili, belə idi illər öncə dərsliyin adı da hətta, sonra ana vətən. Bizim növbəti sujetimizin qəhrəmanı da vətəni anası bilən, onu anası kimi sevən, uğrunda döyüşən bir igiddir. Amma biz onun igidliyindən deyil, biz onun başqa istedadından bu dəfə söz açacaq. O həm də abstrakt heykəllər müəllifidir. Çox maraqlı onun əl işləri var, söhbət Fəriddən gedir. Bizi onunla daha yaxından İlgiz tanış eləyəcək. Mən müharibəyə gedəndə onu yadımdan çıxmışdı, çöldə qoymuşdum. Əzrailim elə bir çöldə qalıb da, məndən eyni hissləri yaşırmaq, elə bir şey gəldi. Gələndən sonra gördüm ki, çöldə qalıb bu 3 aydır sən demə. Mən orada olub, bu da burada qalıbdır. Hazırladığı heykəllərin enerjisinin olduğuna inanan Fərid Məmmədov hətta onların incəyə biləcəyini düşünür. Deyir, məşhur bir əl işimin oxşarını Rusiyada keçirilən sərgi üçün fərqli tərzdə hazırladım deyə buradakı yerə düşüb qırıldı. Sanki o da öz unikallığı naminə üsyan etdi. İndi orada mənim düzəltdiyim başım bıraq işi çox bəyənildi və heykəllərin də hissi olduğuna görə mən fikirləşirəm ki, orada bu başım bıraq çox burada qaranlıqda qaldı, göz önünə çıxa bilmədi deyə küsdü mənlə. Çünki işləyəndə enerjimi verirəm. Onu qıraqdakı başa düşmür, amma işlədikcə görürəm ki, o hisslər yaranır, qarşılıqlı bir qəribə bir şey yaranır. Onu sözlər ifadə edəməz. İncəsənət Gimnaziyası və Rəssamlıq Akademiyası məzunu olan 27 yaşlı heykəltaraş abstrakt əsərlərə daha çox üstünlük verir. Üslubu soruşanda isə hələ də axtarışda olduğunu deyir. Fərid söhbət əsnasında bəzən sifarişçilərin əsəri tam anlaya bilməməsi və bayağı düzəlişlər tələb etməsindən təəssüfünü dilə gətirir. Əgər sən pulu fikirləşdinizsə, orada yaradıcılıq yox, kütlənin nə istədiyini, öz içində olanları verə bilmirsən. İncəsənət pulu sevmir, yaradıcılıq pulu sevmir. Ücret sən orada pul tələb edirsən, öz ruhunu qoya bilmirsən, enerjini qoymursan. Gör, götür, ötür. Mən onun tərəfdarıyam. Pul, elə hisslər yaşayıram ki, mən bu heykəli düzəldəndə kimsə gəlib mənə bir çamadan pul versə, bəlkə onu əvəz eləməz də yəni. Vətən müharibəsi iştirakçısı Füzuli, Xocavənd və Şuşanın azad olunmasına görə medalları ilə təltif olunan heykəltaraş müharibəyə getdiyi sonuncu, qaydandan sonra gəldiyi ilk məkanın emalatxanası olduğunu deyir. Cəbhədə öz komandirinə vəfa borcu kimi yanmış məftil və çay daşından hazırladığı heykəl sanki onun yaradıcılığında yeni bir eranın başlanğıcı hesab olunur. Bir günə düzəltdim, səhərdən axşama kimi. Mən bir də gözümü açdım ki, bir gün keçibdir. Sırayla gedirəm, hamara gedirəm, otururam, işləyirəm, böyle qalxdım, dəzdən sırada gedirəm, yenə işləyirəm. Müharibə qutub, bitib ucaq. Yəni, mən bütün məsuliyyətimi eləmişəm və artıq istəyirəm ki, o auradan uzaqlaşım. O fikirlər çünki mənə çox dala atdı. Mən şəxsən müharibədən gələndən sonra çox yarımçıq işim var idi. Heç birini bitirə bilmədim. Çoxunu dağıtdım. Çünki əvvəlki o hisslər, o aura yoxdur ki, mən onu bitirə bilim. Ona görə yeni işlərə başladım. İlk əl işini anasının köməkliyi ilə 5 yaşında plastilinlə hazırlayan Fərid Məmmədov bugün də ənənəsinə sadiqdir. 2023-cü ilin gənci seçilən qəhrəmanımız hətta ölkəmizi xarici ölkələrdə təmsil edir.